Ay adı gözəl Fatimə gülü Həzrəti bibi Ya rəhimə can Rəhim Elhamdülillahi Rabbil aləmin Bâisi xəlâiqin əcmə'in صلى الله على سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبا القاسم محمد صلى الله على آله الطيبين الطاهرين المعصومين المنتجبين المتخيرين واللعنة على أعدائهم أجمعين من الآن إلى يوم الدين أما بعد فقد قال الله الحكيم في كتابه الكريم وآياته العظيم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الذين ينفقون أموالهم بالليل والنهار سرا وعلانية فلهم أجرهم عند ربهم ولا خوف عليهم ولا هم يحزنون صدق الله العلي العظيم اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد Bu günləri İmam Hüseyn ağanın Aşura günü idi və əl-an da Aşura gününün axşamısı məğrib namazından sonra Şam-ı Qəriban deyilir. Şam-ı Qəriban ona görə deyilir ki, Həzrət Hüseyni qətlə yetirəndən sonra Allah qatillərinə lənət eləsin, ləşkəri küffar İmam Hüseyn ağanın xeymələrinə hücum elədi. İmam Hüseyn ağanın cəsədini belə qarət elədilər, xeymələrinə od vurdular, qızların, gəlinlərin qızıl bilərziklərini boyunlarından, qulağından, biləklərindən yağmaladılar, qarət elədilər və çox dəhşətli bir gecədir. Əhl-i Beyt əleyhissalatu vəssalamın irzinin, namusunun əsir olan bir gecəsidir. Əhl-i Beytin namusuna hücum olan bir gecədir Şam-ı Qəriban gecəsi. Odur ki, İmam Hüseyn ağanın özünün yarı ənsarı haqqında, düşmənlərinin Allahın lənətinə mürtəkib olması haqqında ucalı bir salavat zikr eləyir. İmam Hüseyn ağa nəfs-i zəkiyyə idi. İmam Hüseyn ağa o kişilərdən idi ki, Allah-u Teala Quran-ı Kərimdə İmam Hüseyn ağa kimi insanlar haqqında, İmam Hüseyn ağa kimi nəfsi paklanmış, ali dərəcəyə yüksəlmiş məsumlar haqqında buyurur, Ya əyyətuhən nəfsul mutmə'innə, irci'i ilə rəbbiki radiyyətən mərdiyyə, fədxuli fi ibadi, Vədxuli cənnəti Ey o kəsləri ki, nəfslərinə qalib gəliblər, mütməin olublar, əmin olublar, xeyirli və faydalı olublar və heç vaxtı onlardan insanlara zərər gəlməz. Ey o kəs ki, insanlara xeyir verir. Allah sizdən razıdır. İrci'i ilə rəbbiki radiyyətən mərdiyyə Allah sizdən razıdır, qayıdın Allaha tərəf Necə ki Allah sizdən razıdır, siz Allahdan razı olduğunuz kimi Fədxuli fi ibadi Daxil olun Allah bəndələrinin cərgəsinə Nə deməkdir Allah bəndəsi? Fədxuli fi ibadi Əbd deyir Allah Teala Allahın bəndəsinə ən böyük tərifi mənim bəndəm deyə Allahın xitabıdır.
Hər o ulul əzim peyğəmbərini ki, Allah subhanahu və ta'ala xoş təəssüratlarla, xoş xitabə ilə dilləndirmək istəyib, danışdırmaq istəyib, Allah Teala deyib, ya əbdi, ay mənim bəndəm. Alimlər söhbətidir. Deyir, Həzrət Peyğəmbəri Xuda sallallahu aleyhi və alih Mi'rac aləmində gəldi bir məqama yetişdi. Gəldi bir məqamda Peyğəmbər əleyhissalamı saxladılar. Dedilər, ya Rəsulallah, daxil ol günan bu qapıdan içəri. Həzrət Peyğəmbər gördü, qapı bağlıdır. Təqqulba belədir, qapını döydü. İçəridən səs gəldi. Mən əntə, kimsən sən, ey qapın döyən? Həzrət Peyğəmbər qapının arxasından buyurdu, ənə Muhammədu. Dedi, mən Mühəmmədəm. İçəridən səs gəldi. Hansı Mühəmməd? Çoxdur Mühəmməd. Dedi, Abduhu və Rasuluh. Diqqət edirsən. Dedi, xeyr, mən o Mühəmmədlərdən yox. Mən o Mühəmmədəm ki, Allahın quli və Allahın elçisiyəm. Abduhu və Rasuluh. Yəni, Abd, Rəsul məqamından da, Peyğəmbərlik məqamından da daha ucadır. Necə ki, namaz qılanda hər gün deyirik, Əşhədu ən la ilahə illəllahu vəhdəhu la şərikə ləh və əşhədu ənnə Muhammədən abduhu və rəsulu. Bax, Allah-u Teala həmən o əbd tərifi ilə müraciət edir nəfsinə qalib gələn itminan nəfsə, əmin nəfsə, faydalı nəfsə və hamına xeyir verə biləcək nəfsə Allah-u Teala əbd sözü ilə xitab edir. Buyurur, ya əyyətuhən nəfsul mutmə'innə, ey o kəsləri ki, nəfslərinə itminan olublar, arxain olublar, nəfslərinə hakim olublar və bu nəfsdən yalnız və yalnız fayda görə bilərsən. İrci'i ilə Rəbbiki raziyyətən mərziyyə, daxil olun, Allaha tərəf qayıdın, Allaha tərəf qovuşun ki, siz Allahdan razı olduğunuz kimi Allah da sizdən razıdır. Fədxuli fi ibadi, ən böyük tərifdir, daxil olun bəndələrimin cərgəsinə, vədxuli cənnəti və cənnət sizin intizarınızdadır, daxil olun cənnətə. İmam Hüseyn ağa bu kişilərdəndir ki, cənnət onun intizarındadır. İmam Hüseyn ağa o kişilərdəndir ki, Allahın dini təhrif olanda, Allaha bəndəçilik itib aradan gedəndə, İmam Hüseyn ağa Allah bəndələrini azğınlıqdan, sapqınlıqdan, çaşqınlıqdan, fəqət və fəqət öz balalarının, özünün, ailəsinin, qanının tökülmə hesabını olmuş olsa da belə hidayət eləyir. İmam Hüseyn nə səxavətli kişidir. Pul xərcləmək deyil, ha? Başqasının hidayət olmağından ötəri can xərcləyir. Öt canı kifayət eləmir, balalarının canını xərcləyir. Balalarının canı kifayət eləmir, qardaşlarının canını xərcləyir. Yenə də insanlar hidayət olmur. Namusunu xərcləyir İmam Hüseyn əleyhissalam. Bax, bu gecə İmam Hüseyn ağanın namusunun xərc olunan gecəsidir. Çox əzəmətli bir gecədir. Çox şiənin ürək yaxan bir gecəsidir. Çox qəmli bir gecəsidir. Çox həyəcanlı bir gecəsidir. Niyə həyəcanlıdır? Əlbəttə ki, bizə sual eləyirlər. Tez-tez, dünən də olub bu suallar, bu gün də olur. Bundan əvvəlki günlərdə də, illərdə də olub bu suallar ki, niyə şiələr Məhərrəm səfər ayında bu cürlə özlərini döyürlər, bu cürlə sinə vururlar, bu cürlə zəncir vururlar. Yəni, mən artıq yoruluram yəni belə suallara cavab verməkdən. Bunun bir dənə cavabı vardı, bir dənə cavabı var bunun. O da odur ki, bir adam gedə evə. Görə bütün əzizləri tələf olubdu. Atası tələf olubdu, anası tələf olubdu, bacıları tələf olubdu, qardaşları tələf olubdu. Ya ağlı başından gedər vahşivən salmaz, ya da ömrü boyu vahşivən salar.
İndi biz neyniyik ki, biz İmam Hüseyin ağanı atamızdan da, anamızdan da, bacılarımızdan da, qardaşlarımızdan da, ailələrimizdən də əziz bilirik. Əlbəttə ki, bizim ağamızı öldürüblər. Bizim ağamızın balalarını öldürüblər. Biz bu cür nə hiss edirik? Ona görə öz cismimiz yaddan çıxır. Ona görə özümüzü döyərik də, sinə də vurarıq, nalə də eləyərik, fəryat də eləyərik və az bilərik. Neynəsək az bilərik. Amma bir adamın ki, ağasına hesad eləməyiblər. Bir adamın ki, din təəssübü çəkməyib. Dininin rəhbərini öldürməyiblər. O, irad tutar, təbii məsələdir. Gərəkdir ki, irad tutsun. Çünki dini yoxdur. Onun din rəhbərinə hesad olmayıbdır. Məhərrəm, Səfər, Aşura şiənin din rəhbərinin öldürülən günüdür. Şiə yetim qalıbdır. Şiə atasız, anasız qalıbdır. Şiənin namusuna sataşıblar Məhərrəm Səfər ayında. Əlbəttə ki, o qiyamətin gününə qədər fəryad eləyib, sinə vurub, baş vurub, ağlayıb, sıtqasa, yenə də azdır. Yenə də hesrat deyil İmam Hüseyin ağanın müsibətinin qarşısında. Bir dənə zikri müsibət demək istəyirəm. Tasua günü idi. Gördülər, İmam Hüseyin ağa bir-bir xeymələri gezir, bütün xeymə əhli ilə, səhabələri ilə, Bəni Haşim ilə, bacıları ilə, xanımları ilə, qızları ilə, oğulları ilə, hamısının xeyməsinə bir-bir gedir, hamısı ilə razı niyaz eləyir. Hamısı da İmam Hüseyin ağanın mübarək vücudundan, mübarək nəfəsindən güc alırlar. Və Həzrəti Zeynəb qara-baqara düşmüşdü İmam Hüseyin ağanın ardıcan. İmam Hüseyin ağa hansı xeyməyə daxil olurdu, Həzrət Zeynəb o xeymədə keşik çəkirdi. Pərvərdigar aləm, görəsən, əvvəlindən axırına belə qardaş, belə bacı xəlq eləmsən. Deyir, bir yerdə xanım Zeynəb İmam Hüseyini itirdi. Gecənin bir vaxtı idi. Xanım Zeynəb İmam Hüseyin ağanı itirdi. Bu xeymədən o xeyməyə, o xeymədən bu xeyməyə tapmadı, fəryad elədi, ağladı. Ağladı, gördü İmam Hüseyin ağanın uzaqdan səsi gəlir. Xeymədən çox-çox uzaqdan, bir neçə yüz qədəm xeymədən aralı İmam Hüseyin ağanın səsi gəlir. Gəldilər, bacı qardaş qucaqlaşdılar, ağladılar, bir-birinə oxşadılar. Dedi, Hüseyin can, niyə bu qədər xeymədən kənar olmuşsan? Dedi, bacı can Zeynəb, da sən mənim sirdaşımsan. Sən o xanımsan ki, anam Zəhranın iyini biz səndən alırıq, ətrin biz səndən alırıq. Və sən sir saxlayan xanımsan. Sən imamət sirdini daşımağı bacaran bir xanımsan. Odur ki, sənə deyirəm, bacıya Zeynəb, sabah ki məni qətlə yetirərlər, sabah ki xeymələrə hücum eləyərlər, yolların çılını çıngılını təmizləyirəm ki, mənim balalarım Şamı qəriban günü, gecə vaxtı xeymələrə hücum eləyəndə mənim balalarım qaçanda ayaqlarına dikan batmasın, daş çıngılı batmasın, rahat qaçsınlar, rahat uzaqlaşa bilsinlər buradan. İmam Hüseyin ağa, yəni bu müsibəti, bu qədər hazır olub bu Kərbəlanın müsibətinə, bu qədər hazır olub bu Kərbəlanın faciəsinə. Niyə hazır idi Kərbəlanın faciəsinə? İmam Hüseyin ağa ümidi var idi ki, müsəlmanlar, müminlər təfriqələrə getməzlər. İmam Hüseyin ağa ümidi var idi ki, ən azından heç kəs ikinci dəfə Kərbəla müsibətini İmam Hüseyin qədər tarixdə öz qanı ilə yaza bilməyəcək. Bəlkə müsəlmanlar İmam Hüseynin qanından utanalar. Bəlkə müsəlmanlar İmam Hüseynin balalarından xəcalət çəkələr. Bəlkə müsəlmanlar İmam Hüseynin necə din yolunda namus xərc elədiyini görələr, bir para günahlardan imtina eləyələr, həya eləyələr. İmam Hüseyin ağa çox böyük bir dəstur, çox böyük bir qanun qoyubdur ki, bax bu gecə həmən o Şam-ı Qəriban gecəsidir. Biz bu gecə Şam-ı Qəriban gecəsini qeyd eləməkliklə səs veririk, deyirik, ya Hüseyin, sənin namusuva qurban, sənin əcdaduva qurban, balalarva qurban, tökülən qanuva qurban, əhlə əyalıvın fəryadına qurban, sənin yarı ənsaruva qurban, ki sən
nə qədər İslamın qeyrətini çəkmisən, nə qədər ümmətdən ötəri dərd çəkmisən. Necə də Həzrət Peyğəmbərin hədisi burada öz yerini alır ki, İnnəl Hüseynə misbahəl hüda və səfinətun nicad. Həqiqətən İmam Hüseyn ağa hidayət çırağıdır, hidayət olmaq istəyənlər üçün. Həqiqətən İmam Hüseyn ağa hidayət çırağıdır və nicad gəmisidir. Necə ki Allah Subhanahu və Teala Həzrəti Nuh Peyğəmbərə 7 dəfə bəla vədə elədi. 7 dəfə Nuh Peyğəmbər gəmi qayıldı və hər dəfəsində Allah öz vədəsini təxirə saldı. Bəla göndərəcəkdi, göndərmədi. Bir dəstə möminlər Həzrəti Nuhdan üz döndərdi. İkinci dəstədə də Həzrəti Nuh vədə verdi, amma Allahın bəlası gəlmədi. Yenə də bir dəstə möminlər Həzrəti Nuhdan üz döndərdi. Üçüncü dəfə Allah Teala vədə verdi ki, ya Nuh, bəla nazil eləyəcəm. Dinən ümmətə hazır olsun. Dinən bu gəmiyə minsünlər. Bütün dünyanı tufan basacaq. Amma Allah yenə də öz bəlasını təxirə saldı. Üçüncü dəfədə bir dəstə möminlər Həzrəti Nuhdan üz döndərdi. Ta bu hal 7 dəfə təkrar oldu. Axırda Həzrəti Nuh cana gəldi, dedi, Pərvərdigarı aləm, sən mənə vədə verirsən, mən sənin vədəvi insanlara çatdırıram, amma sən bəlanı təxirə salırsan, insanlar məndən üz döndərirlər. Allah Teala Həzrətləri ses göndərdi, ya Nuh, əgər mən birinci dəfə, ikinci dəfə sənə bəla nazil eləsəydim, bu münafiqləri kim tanıyardı ki, möminlərin cərgəsinə girmişdi? Ta gerək Allah Teala buyurdu ki, ta gerək mən bu cür nə imtihan eləyəm ki, ikinci, üçüncü, beşinci, altıncı, yedinci dəfə belə bəlanı təxirə salım ki, ta sənə sırf iman getirənlər qalsın. Ola bilər bir adam 3 dəfə, 4 dəfə, 5 dəfə təhəmmül eləyə bilsin. Öz nifaqını, öz kinini, öz ədavətini gizlədə bilsin. Amma ya Nuh, mən vədə verib bəlamı təxirə salmaqlıqla sənin cərgəvə daxil olan, müminlərin cərgəsinə daxil olan, qəlblərində nifaq daşıyan, qəlbi xəstə olanlar, fikri xəstə olanlar, ədavəti olanlar, həqiqətən iman gətirməyənləri həqiqi iman gətirənlərdən ayırdı. Bax, İmam Hüseyn ağa bu cürlə nicat gəmsidir. İmam Hüseyn ağa Kərbəla müəllada bir halda gəlib durmuşdu ki, çox-çox namaz qılanlar var idi ki, şəkkə düşmüşdülər ki, biz İmam Hüseynə kömək eləyək ya kömək eləməyək. Necə ki, sonralar biz gördük, təvvabinlər qiyamı baş verdi. Tövbəkarlar qiyamı. Həmən o tövbəkarların bir çox hissəsi idi ki, İmam Hüseyni Kərbəlaya çağırmışdı. İmam Hüseyn elə bir nöqtədən, elə bir vaxtı, elə bir məqamda Yəzidə qarşı qiyam elədi ki, kulli kainat Yəzidin hökmü altındaydı. Rum imperiyası Yəziddən qorxurdu. Fars imperiyasını məğlub eləmişdi müsəlmanlar. Yəni dünyada tarix boyu iki böyük imperiya olub. Roma, Bizans imperiyası, Fars imperiyası. Dünyanı bunlar idarə ediblər. Və ikisindən də xərac alırdı Yəzid ibn Muaviyyə. Xərac alırdı. Pakistandan İspaniya sahillərinə qədər böyük bir imperiyanın imperatoru idi. Və bütün müsəlmanların rəhbərlərinin hamısını ya zahirdə, ya ilə batinən öz tərəfinə çəkməyi bacarmışdı. Fəqət İmam Hüseyn ağa 72 nəfərlə qiyam edir. Əlbəttə əqli surətdə, məntiqi surətdə İmam Hüseynin zahiri qələbəsi görünmür. Amma mənəvi qələbəsi, İmam Hüseynin mənəvi qələbəsi ki, öz qanının igidcəsinə tökülməyiliyi ilə tarixdə bir partlayış əmələ gətirdi və Yezid imperatorluğunu aradan apardı, Əbbasiləri sükuta apardı, Osmanlıları sükuta apardı və günün bugününə qədər də nə qədər zalim imperiyalar vardı, nə qədər fasıq hakimlər vardı. Qorxduqları təkcə İmam Hüseyn ağanın Kərbəla inqilabıdır, təkcə İmam Hüseyn ağanın Aşura inqilabıdır. İmam Hüseyn bir dəfə yox, əbədi qalib gəldi. Mümkündür insan bir cəngidə bir dəfə cəng eləyə, ya qalib, ya məğlub ola. Amma İmam Hüseyn əleyhissalatu vəssalam 72 nəfərlə zahirən doğrandılar, zahirən həlak oldular, şəhid oldular, amma əbədi ardıcıl qələbələrə imza atdılar. Odur ki, Peyğəmbər əleyhissalam buyurur, İmam Hüseyn misbahəl huda, innəl Hüseynə misbahəl huda, İmam Hüseyn hidayət çırağıdır. Yəni, qaranlıqlara, münaqişələrə, müsəlmanlar arasında olan mübahisələrə,
həqiqi mənada müraciət olunsa Kərbəla məktəbinə, aydınlıq taparlar, nicat taparlar. Deməli, əgər müsəlmanlar bugün zəlalətdədirlərsə, müsəlmanlar İmam Hüseyni tanımırlar. Hələ layiqincə İmam Hüseyn ağanın məktəbinə müraciət eləmirlər. Əgər müsəlmanlar arasında təfriqə vardı, əgər müsəlmanlar arasında bir iddə zəlalət tayfası vardı, zəlalət ardıca gedənlər vardı, zilləti qəbul eləyənlər vardı, mənası odur ki, İmam Hüseyn ağanın Kərbəlasını, Aşurasını həqiqi mənada tanımayıblar. Ya Peyğəmbər əleyhissalamın sözü nahəqq olan, nəuzibillah, ya bu adam Peyğəmbər əleyhissalamın balası Hüseyni tanımır və səfinətun nicat. Və İmam Hüseyn ağa nicat gəmsidir. Bütün batil partiyalardan, batil fikirlərdən, çirkin siyasətdən, bütün bu çirkinliklərdən, nicat verən bu təlatümlərdən, qərq olmaqlıqdan, insanı saxlayan, amanda saxlayan fəqət Hüseyn məktəbidir. Hüseyn aşurasıdır. Hüseynin hədəfləridir. Peyğəmbər əleyhissalam ona görə buyurdu ki, İmam Hüseyn hidayət çırağı və nicat gəmsidir. Allaha an verdirək. Peyğəmbər və Ali Peyğəmbərin haqqına, Pərvərdigar-ı aləm, bizi İmam Hüseyn ağanın özünün və hədəflərindən ayrı salmasın inşallah. İnşallah əzadar olarıq, inşallah şamı qəriban eləyərik və zikri müsibət özü zikrul Hüseyn əbadətun. İmam Hüseyni zikr eləmək özü bir ibadətdir. Bu ibadətlə məşğul olarıq, savabını hədiyyə eləyərik cəmi əmvatımızın ruhuna qurbətən ilə Allah. Əlbəttə ki